Ukraynanın 20 deputatı ölkəni tərk edib. Məlumatı Ukrayna Əli Radasının sədrinin birinci müavini Aleksandr Kanyenko deyib. O deyib ki, 20 xalq deputatı Ukraynada yoxdur. Bunlar əvvəllər öz qeyri-vətənpərvər hisslərini nümayiş etdirmiş deputatlardır. Kanyenko telemarafonda həmin deputatların adını çəkməsə də, yaxın zamanlarda Ukrayna Təhlükəsizlik Xidməti tərəfindən onlar barəsində tədbir görüləcəyini deyib. O bildirib ki, Prezident Vladimir Zelenski artıq birgə fəaliyyətə görə cinayət məsuliyyətini nəzərdə tutan qanunvericilik aktını imzalayıb və sənəd tezliklə qüvvəyə minəcək və müharibə zamanı kollaborasiya nümayiş etdirən bütün deputatlar məsuliyyətə cəlb olunacaqlar.